Mingəçevirdə məcburi köçkünlərin yaşadığı yataqxanada yanğın olub. Hadisə şəhərin Naxçıvan 31 ünvanında məcburi köçkünlərin yaşadığı 5 mərtəbəli yataqxananın 5-ci mərtəbəsində qısa qapanmadan baş verib. Belə ki, 4 otaqlı mənzilin bir otağı əşyalarla birgə tamamilə yanıb. Hadisə yerinə Mingəçevir yanğından mühafizə briqadasının 4 maşını və təcili yardım briqadası gəlib. Yanğın zamanı xəsarət alan olmasa da, ev sahiblərinə ciddi ziyan dəyib. Ev sahibi Samir Kərimov bildirir ki, yanğın zamanı evimin bütün əşyaları yanıb. Bir otaqda 10 nəfərliyi ailə qalırıq. Onsuz da çətin olan vəziyyətimiz daha da çətinləşdi. 29 yaşlı qardaşımın toyu olacaqdı. 5000 manat pulumuz və toy üçün aldığımız qırqızıl yanıb. Evdən heç nə çıxara bilmədik. Yoldaşım 2 az yaşlı uşaqları alovun içərisindən bir təhər çıxarıb. Vəziyyətimiz çox acınacaqlıdır, deyə o bildirib. Qeyd edək ki, yanğın zamanı digər otaqlara da ziyan dəyib. Orada oturmuşdum. Oy, bir də gördüm əbun. Niyə verilmək ki, satdılar, yedilər. Hə. Pulun dərdində satdılar, yedilər. Qaşqınlar da qoydular burada. 93 dərdə. Hə, qoşuldum. Üç gəlin bir damın atdı. Üçünün də evi yanıb. Bunun hökumət gəlsin, elə heç olmasa bu gecə bunları bir yerə yıxsın. Qaydın.